2016-cı ilin aprelin 1-dən 2-sinə keçən gecədən başlayaraq Azərbaycan və Ermənistan silahlı qüvvələrinin Qondarma Dağlıq Qarabağ Respublikasının hərbi birləşmələri arasında baş vermiş hərbi münaqişə Dağlıq Qarabağda 1994-cü ildə atəşkəs haqqında saziş imzalandıqdan bu günə qədər ən şiddətli döyüşlər idi. Döyüşlər Azərbaycan silahlı qüvvələrinin qələbəsi ilə nəticələnmiş, Tərtər rayonunun Talış kəndi ətrafındakı yüksəkliklər və Seysulan kəndi, Cəbrayıl rayonunun Lələtəpə yüksəkliyi və Cocuq Mərcanlı, Goranboy rayonunun Gülüstan kəndi, Tərtər rayonunun Qazaxlar və Madagiz kəndi istiqamətindəki yollar düşməndən azad olunmuşdur. Döyüşlər maraqlı hadisələrlə yadda qaldı. Bunlardan biri də 10 nəfərdən artıq veteran daşıyan avtobusun bölmələrimiz tərəfindən məhv edilməsi idi. Erməni ordusu bu döyüşlərdə olduqca çox itki verdiyindən artıq əlavə qüvvəyə ehtiyac duyurdu. Buna görə də 1-ci Qarabağ müharibəsi veteranları indiki Azərbaycan ordusunu o dövrlərdə olan Azərbaycan ordusu ilə səhv saldığına görə özlərində cəsarət taparaq könüllü olaraq cəbhəyə döyüşməyə getməyi niyyətlənirdilər. Çəkinar yeri girer, hayreni gəmir, bayçinç kanasız, təkrami unir. Hətta güya bizi qorxutmaqdan ötəri məzarları olacaq o avtobusu əyləşmədən öncə yenə o balaca ağızlarını saxlamayaraq biz türklərin canını almağa hazırıq, cavanlar ölməsin deyə biz gedəcəyik, türkləri qıracağıq və sonra Gəncəni və digər ətraf rayonları alacağıq tipli içi boş təhdid mesajlarını da bizə göndərməkdən utanmadılar. Amma nəticəsi nə oldu? Dediklərini edə bildilərmi? Boş verin əlinə silah alıb hücuma keçməyi, bu sözləri dedikdən sonra heç avtobusdan düşə bildilərmi? O sözlər ölmək üzrə olan insanın reallaşmayan və heç zaman da reallaşmayacaq olan son istəkləri oldu. Söhbəti çox uzadıb sizi bezdirməyəcək. Uzun sözün qısası, 1-ci Qarabağ müharibəsində Azərbaycan xalqına vəhşiliklər edən, millətimizi xüsusi amanlıqla qətlə yetirən, Xocalıda və Qarabağ döyüşlərində qan içən uşaq qatilləri olan bu veteranlar yenə həmin tarixi yenidən Azərbaycan xalqına yaşatacaqlarına inanaraq öz cəsarətlərini topladılar və məzarları olacaq o avtobusa mindilər. Son eşitdikləri səs isə... O səs bütün sükutu pozdu. Bəlkə də öz xəyallarında edəcəkləri döyüş barəsində müxtəlif ssenarilər qururdular və vəhşiliklər haqqında düşünürdülər. Amma bu səs onların diqqətini yayındırdı və bu səsin nə olduğunu anlamadan, hətta bu nə səsdir sualını yerində oturan məzar yoldaşlarına verə bilmədən dəvətsiz qonaq içəri girdi və olanlar oldu. Azərbaycan ordusu dünyada ilk dəfə Harop Kamikadze pilotsuz uçuş aparatını savaş meydanında sınaqlarını keçirdi. Sınaqlar Ermənistan ordusu üçün ağır başa gəldi. Kaş ki, o qədər iddialı olmasaydılar. Nəticə itibarilə 16 erməni veteranı həyatından oldu. Sizin üçün maraqlı olacağını düşünərək, əlavə olaraq avtobusun son sərnişini sayılan bu silah haqqında qısa məlumatları verməyi yaddan çıxarmadıq. Gəzən sursatlar, pilotsuz uçuş aparatlar kimi üzərində elektro-optik kameralar daşıya, saatlarla havada qala, kəşfiyyat görüntülərini və real vaxt rejimində operatoru ötürə bilsə də, pilotsuz uçuş aparatlarından birdəfəlik istifadə və korpusunun içərisində özünü məhv edən partlayıcı başlığın olması ilə fərqlənir. Bu kamikadzelər hədəflərini tapır, izləyir və dəqiq zərbə ilə taran edərək özünü və hədəfini məhv edir. Hazırda Azərbaycan ordusu dünyada ən uzaq mənzilli gəzən sursat olan Harop'un postsovet məkanında yeganə istifadəçisidir. İsrail istehsalı olan Harop'un sürəti 185 km/saat, havada qalma müddəti 6 saat, uçuş uzaqlığı 1000 km-dən çoxdur. 135 kg çəkiyə malik olan Harop 13-23 kg partlayıcı yükə sahibdir.